bu vaxtlar e, Ermənistan demək olar ki dünyanın əsas aparıcı güclərinin poligonuna çevrildiyir. Həm Birləşmiş Ştatların, həm Fransanın orada hərbi qüvvələrinin mövcudluğu təbii ki, region ölkələrini narahat edir. Məncə burada İran-Ermənistan münasibətlərinə xüsusi olaraq vermək lazımdır. Mən elə düşünürəm ki, son vaxtlar bu Paşinyanın Moskva səfəri, orada ilkin olaraq Rusiya ilə sərhədlərin bircə qorunmasına razılıq və ondan sonra da Paşinyanın o açıqlaması ki, Rusiyanın sərhəd qoşunları Zəngəzur dəhlizinə nəzarət edəcək. Bu yalnız görsənən tərəfidir. Bəy ehtimalla biz bir qədər öncə İran və Rusiya prezidentlərinin görüşünü gördük Türkmənistanda. Mən hesab edirəm ki, bu güzəştin, yəni Ermənistanın bu güzəştinin belə deyək də, gerçəkləşməsinin əsas səbəblərindən biri yəqin ki, İranın təzyiqidir. Yəni son vaxtlar İran'da da ciddi naracılıq vardı ki, artıq abişi e, İran Ermənistan sərhəddinə məsəl belə deyək, toplanır və e, Ermənistan e, daha çox e, İran üçün də bir təhdidə çevrilir. Yəni e, gələcəkdə abişi oradan İran'a hücum edə bilər filan. Amma məncə İran özünün o şimal səfədlərini e, təminat altına almaq üçün e, Ermənistana ciddi təzyiqlər göstərdi. Və mən düşünürəm ki, bax bu e, e, Ermənistanın burada geri çəkilməsinin əsas səbəblərindən də biri odur. Yəqin ki, Putin Peçişkən görüşündə o məsələni danışıblar. Burada Ermənistana həm İran təzyiq edib cümən o halda e, yəni Ermənistanə güvənə bilərəm ki, o sərhədlərdə Rusiya olsun və dəyək ki, o Zəngəzur dəhlizinə Rus e, sərhəd qoşunları nəzarət etsin. Yəni deyirsiniz Əli bəy, e, Rusiya və İran liderləri arasında keçirilən görüş çərçivəsində razılığa gəlinib. Daha doğrusu Rusiya İranı təzyiq edib ki, Zəngəzur dəhlizinin açılması ilə bağlı narazılıq etmə və belə olan halda İran da Ermənistanı təzyiq edir ki, Rusiya nəzarəti həyata keçirsə biz razı Bəli. ola bilərik sən belə bir dairə. Belə deyə bilərik. Əslində Rusiya İranı başa sala bilib ki, əgər bu israr eləcəksənsə o halda mən də orada olmayacağam və elində sonunda bir şey gələcək. Dəhliz açılacaq, amma artıq orada nəzarəti ABŞ eləyəcək. Amma elə fürsət var ikən sən məyina olma, mən ora gəlim. Sən də Ermənistanı təcrid elə ki, orada ABŞ-in deyil, Rusiyanın, yəni də ki <coughs> Rusiyanın orada mövcudluğunu e, qəbul qəbul etsə və məncə o razılaşma va, bu üçbucaqda çözülübdü. Və ona görə də biz artıq görürük ki, Paşinyan belədək də bir addım geri çəkildi, orada Rusiyanın mövcudluğunu qəbul etdi. İndi əvəzində də, də müəyyən yüzəşdər əldə elədi, sərhədləri bircə qoruyacaqlar. Zaten onun sərhədlərin bircə qorunmasının da elə bir avantajı yoxdur. O, yəni Rusiya zaten o sərhədləri qorumaq yükdən başqa heç nə vermir. Yəni jest kimi bir növ, düzdür, həm də öz hegemonluğunu qorumaq baxımından da, ancaq həm də Ermənistanın yükünü çəkməkdir birbaşa. Məncə bu Ermənistan da o daxili auditoriya hesablanan bir şeydir. Başlayan cəmiyyətə nə isə verməli idi ki, o Rusiyanın ora gəlişinə belə deyək də onu suçlamasınlar, yenidən ona qarşı ciddi ee zaten də o zaman zaman onu deyirlər ki, Paşinyan hamı indən oynayır, xəyanət edir, Azərbaycan işdir, Rusiya işdir, Amerika işdir və s. Yani yəni, baxın, Rus sərhədçilərini çıxarırıq deyərək inandırmağa çalışacaqdır. Məncə öncə o narrativ ortaya atıldı və on arxasınca Rusiyanın ora gəlişini deyəndə bir növ cəmiyyətin belə çox çəkiltdi bir baskısı ilə üzləşmədi.